Azərbaycanda bir uşaq atası böyrəyini satışa çıxartdı. Azərbaycanda ailəsini dolandırmaqla çətinlik çəkən bir uşaq atası böyrəyini satmaq qərarına gəlib. Bakı.vs xəbər verir ki, 22 yaşlı Hafiz Şahbazov bu barədə reklam elanları səhifəsində yazıb. İlkin olaraq 300 manat borc istəyən Hafiz o pulu böyrəyini satıb geri qaytaracağını vəd edib. Şahbazov Bakı.vs açıqlamasında bu fikrə düşməsini kasıbçılığı ilə əsaslandırdı. Ailəmi dolandırmaqda çətinlik çəkirəm. Bir yaşlı qızımın ehtiyatlarını ödəyə bilmirəm. Yeməyini, uşaq bezini ala bilmirəm. Böyrəyimi satmaqda əsas səbəb borçlarımdır. Ehtiyat içində olan zaman dostlanışdan xırda-xırda aldığım borçlar üst-üstə yığılıb. 4-5 min manata çatıb. İndi borcuyələri pullarını geri istəyirlər. Çarəsiz çıxılmaz vəziyyətdəyəm. Oturub fikirləşdim ki, ən yaxşısı böyrəyimi satım. Həm borçlarımı qaytararam, həm də özümə bazı iş quraram. Yoxsa fəhləliklə qazandığım 200-300 manatla ailə sağlamaq mümkün deyil. Fəhləlik etmək üçün rayondan Bakı gəlib kiraya qalıram. Aldığım pulu bilmirəm, kiraya nə ödəyim, yoxsa evə göndərim. Fəhləlikdən qazandığım pul kiraya ilə yol puluna ancaq çatır. Artıq evdəkilərdən də utanıram. Qeyd edək ki, Hafiz Şahbazovun böyrəyinin satması ilə bağlı ilk xəbəri unikal.org yazıb. Dinlədiyiniz üçün təşəkkürlər.